Ölüm faktoru bugünkü gün sayı hesabı yoxdur, çoxdur. Hamısı da nədən irəli gəlir? Rehabilitasiyada işgəncə. Qumar bu oyun oynamağı bacara bilən adamdır. Qadınla məşğul olmaq üçün 3 ay, 2 ay, 5 ay, 1 ay ayıqlığı olan adam geri rehabilitasiyası. Qada, sən özün bugünkü xəstəsin. Bir məqam demək istəyirəm, siz belə gəzişək göstərək. Burada indi məsələn 3 korpus dediniz də var sizdə. Bəli. Neçə xəstə qəbul edə bilirsiniz? Deməli, bizim mərkəz ölkədən böyük rehabilitasiya mərkəzidir. Aha. Bir sahə daxilində 3 korpusu var. Hı-hı. 3 korpusa 76 nəfərliydi. Aha. Hal-hazırda 40 nəfər adamımız var. Bəli. Və mərkəzin daxilində, bilirsiniz necədir, burada belə bir proqram qurmuşuq ki, necə ki, normal adam 5 gün işləyir, altı bazarını dincəlir. Aha. Burada da həmin bir şeydir. 5 gün sırf bunlar müalicə ilə məşğuldurlar. 6-cı gün bir balaca light gündür, bazar günü onlar üçün azad gündür. Onlar barədə stadion var, stadionda futbol oynayırlar, baseyində çimirlər və ya çıxıb çöldə kebab pişirirlər, samavar. Çünki bura mini sosumdur, bura bir dənə balaca bir həyatdır. Biz danışdıq. Sağalma prosesini neçə müddət çəkir bir proses? Deməli, müalicə müddəti 2 mərhələdən ibarətdir. Aha. Birinci mərhələ 6 aydır. 6 ay bir şəxsə gəlirsə bura müalicə olmağa, aha, buradan çıxmamaq şərti ilə. Biz ona 6 ay ərzində həmin o proqramı öyrədirik. Sağalma yolunu öyrədirik. 6 aydan sonra gəlir ikinci mərhələ. Aha. Hansı ki, 2 gün buradadır, mərkəzdə. 2 gün bayırdadır. Bu niyə belədir? Çölə adaptasiya olmaqdan ötürü. Aha. Və 2 gün o burada könüllü kimi fəaliyyət göstərir, xidmət edir, bizə kömək edir. Hı-hı. Mərkəzdə hər hansısa bir qaydalar pozuntusu olmasın, hı-hı, həm öz gün övrəsini bərk edir. Aha. Proqram ümumilikdə 1 ilə. O 1 il burada olmalıdır ama. Bəli, 1 il cəmiyyətdə olmalıdır. Yox, 6 aydan sonra 2 gün ev, 2 gün. 2 gün öz evinə gedir, 2 gün gəlir. Gedir, əlaqədə olur, bəli. Anladım. Boş amma ümumiyyətlə, belə deyim də, mən məsəl üçün rehabilitasiyada 2 il olmuşam. Cəmiyyətə... Bəli. Keçib gəlmək, əlaqə, evlə filan, yoxsa o, yalnız var idi, burada? Var idi hamısı. Prosa sırf rehabilitasiya proqramında 2 il olmuşam. Aha. Yəni, bugünkü mən heç istəmirəm ki, 2 il orada niyə oturmuşam. Onda fərqlidir də, belə başa düşmək, yerin arkaman var ki, siz onun 1 ilə sağalmanı əminsiniz, amma eləsi var ki, 2 il çəkə bilər. Bəli, ağırlıq söhbəti var, təbii ki. Yəni, rehabilitasiya elə bir şeydir ki, nə qədər bu cəmiyyətdə oldun, o qədər elə bil ki, belə deyək də, zaryatka yığır insan. Anladım. Mənim üçün maraqlı olan məqam nədir? Yazıb soruşurdular ki, məsələn, biz inanmırıq rehabilitasiya mərkəzinə. Bayaq dediyiniz məsələ var idi, pul tələsi filandır. Görünür, insanlar gedib haradasa o yanlışla qarşılaşıblar və bu bir yerlə bağlı, hər kəslə bağlı eyni fikir formalaşır və bu doğru olmayan hala gətirir. Amma siz əminliklə deyirsiniz ki, bizdə hər şey yaxşıdır və bizdə işgəncə yoxdur filan. Nə istəyirsiniz ki, siz də rehabilitasiya mərkəzi işlədirsiniz, rəhbərlik eləyirsiniz və burada məqsəd insanların sağalmasıdır, düzdür? Bəli. Bax, nə istəyirsiniz ki, olsun və bu ümumiyyətlə, deyirsiniz, 300-dən artıq rehabilitasiya mərkəzi var. Bu bir kontrol, bir işlək bir mexanizmlə nəzarət olunsun və həqiqətən də insanlar əmin olub və artıq arxeyin olsunlar ki, övladını, əzizini, doğmasını, narkotikdən asılıq çəkən insanları o rehabilitasiya mərkəzinə etibar eləyə bilsinlər. Bilirsiniz, mən belə istəyərdim, yəni düz belə görürəm, belə olsa yaxşı olardı ki, yəni onsuz da mən bu sahəyə canımı qoymuşam və mən hər hansısa bir nəzarət şöbəsi yaradılsaydı, təbii ki, bu dövlət tərəfindən olmalıdır. Onun üçün mənim hazır komandam var, onun üçün bizim işlək bir proqramımız var. Onlara nəzarət eləmək üçün, bu qanunsuz rehabilitasiyaların qarşısını almaq üçün və bu qanunsuzları üzə çıxartmaqdan ötürü. Çünki bir dənə hər əlinə bir dənə telefon alıb, TikTok, sosial şəbəkələrdə biz 100% qarantiya veririk. Hara verirsən 100% qarantiyanı? Niyə pula görə cəmaatı aldadırsan? Yəni, 100% qarantiya deyilən bir şey yoxdur. Amma ölüm faktları da eşidirik biz. Bəli, ölüm faktları bugünkü gün sayı hesabı yoxdur, çoxdur. Hansı ki, yəni, tutulanlar da var buna görə. Hamısı da nədən irəli gəlir? Rehabilitasiyada işgəncə. Xəstə gəlir, getmək istəmir. Qalmaq istəmir, əstəfələr. Gedmək istəyir. Və orada onu ya danışıb, həmin inkardan qaytarmalısan. Qaytara bilmirsən, qardaş, bunu as, bırax getsin də. Bu niyə ölməlidir ki, mərkəzə? Elə ölürdü, evində narkotikdən ölərdi də. Bugünkü gün biz sağlam olan, tək mən deyiləm Azərbaycanda sağlam rehabilitasiya mərkəzi var. Məndən də, yəni 300 deyilsə 300 mərkəz varsa, o 300-ün 10 nənəsi sağlamdır bugünkü gün. Məndən də əlavə bir 8-9 nəfər sağlam rehabilitasiya işlədən komandalar var.
Bizim hamımızı narahat edir bu. Çünki hərə bir dənə yalan danışır, hərə bir dənə vəd verir. Biz ölkəni qoyurlar qırağa, dünyada birinci. Arxı, sən oradan dünyada birinci oldun. Necə oldun? Ya mən deyirəm ki, rehabilitasiya daxilində onda sağalma, ümumiyyətlə proqram 20% nəticə verir. Və nəticəni də necə verir? Mən əgər proqramı öyrənirəmsə, çıxıb onu həyatımda tətbiq edirəmsə, necə bugünkü gün mən 8 ildə ayaq qalıram? Çünki proqramı tətbiq edirəm. Mən tətbiq eləməsəm, Allah uzaq eləsə, həmişə mənim başıma da gələcək. Mən proqram üzrə yaşamasam, mənim 8 ilim hədər gələcək. Bu qumar oyunundan da əziyyət çəkənlər var, alkoqolizmlə də narkotiki bildik. Ən ağır olan narkotikdir yəqin ki. Sağalmada ən ağır olar mən deyərdim ki, iqromaniyadır və alkoqolizmdir. İqromaniya niyə izahını verir? Narkotikdən daha çətindir. Bəli, niyə? Çünki qumar bu oyun oynamağı bacara bilən adamdır. Aha. Ailə gəlir burada oyun oynayır ki, onunla mübarizə aparmaq çətin olur. Aynen. Alkoqolizmdən əziyyət çəkən xəstələrin inkarı güclü olur. Onları oradan qaytarmaq çətin olur. Hı-hı. Amma mümkündür. Yəni bizim mərkəzdə nəticə verən yalan danışmayacağım. Şəxsən bir nəfər tanıyıram ki, iqromaniyadan nəticə verib. Bugünkü gün bizim münasibətimiz də qaydasında gəlir mütəmadi olaraq bura. Daha doğrusu xeyriyyəçiliklə də məşğuldur. Məsələn, mən baxıram statusda paylaşır özü xeyriyyəçiliklə məşğuldur. Hansısa bir kimsə sizlər evinə gedir. Yəni baxıram həqiqətən həm qürur duyuram, fəxr edirəm ki, bir neçə il bundan qabaq bu adam evini yıxıb sürmüşdü. Amma bu gün cəmaata yardım edir. Amma var indi hal-hazırda bu oyunlardan əziyyət çəkənlər sizdə, düzdürmü? Bəli, belə bir söz var, deyir, bir insanı xilas eləmək, bəşəriyyəti xilas eləmək kimi bir şeydir. Elə də yox, böyük iş görürsünüz həqiqətən də, əgər bunları reallaşdırırsınız. Və ümumi bir say istəyirəm son olaraq, hamı bilsin ki, sizin rehabilitasiya mərkəzinin statistik rəsmi olaraq sağalıb təhvil verib, cəmiyyətə rehabilitasiya etdiyi insanların sayı nə qədərdir? Yoxdursa 500 nəfər var. Ya, kifayət qədər böyük rəqəm. Əlbəttə, yoxdursa 500 nəfər var. Yəni, əgər, deyir o xalqın gözü tərəzidir, əgər yəni, mərkəzdə sağalma olmasaydı, necə bugünkü gün digər mərkəzlər haqqında hamı hər şeyi yaxşı bilir? Ki, ölüm faktorlarıdır, işgəncədir. Əgər bizim mərkəzdə sağalma olmasaydı, bunu el oba hamı bilirdi ki, qardaş, burada sağalma yoxdur, uşağınıza hava yer apar, bura yerləşdirməyin. Amma bugünkü gün olan digər o sağlam olmayan rehabilitasiya mərkəzlərinə görə insanlarda inam yoxdur, itib. Və mən də insanları qınamıram. Və çağırışım belə olardı. Demək istəyərdim ki, yaxşı olardı ki, evladı, kimsə və ya dostunu, qohumunu, qardaşını rehabilitasiya yerləşdirirsə, gəl bir maraqlanırlar, görərdilər komanda kimdir, nədir. Çünki bu dəqiqə 3 ay, 2 ay, 5 ay, 1 ay ayıqlığı olan adam geri rehabilitasiya açır. Qardaş, sən özün bugünkü xəstəsən, sən xəstəlikdə qalıb insan. Sən gedib kiminə sağalmadan danışacaqsan? Doğrudur. Yəni, sağaldan insan lider olmalıdır. Hansı ki, mən bugün öz rehabilitasiya mərkəzimin proqram rəhbəri, psixologumuz, mərkəzimizin direktoru, aha, təşkilatın rəhbəri. Mən onlara baxırdım, onlar kim olmaq istəyirdim. Mən onlardan nümunə götürürdüm. Aynen. Əgər biz burada uşaqlara, qardaşlara nümunə olmayacaqsa, heç bir sağalma ola bilməz. Biz də məxfiliyi qoruyursunuz yəqin ki. İnsanlar var ki, məsələn, özü istəyir, düzü danışa bilir, amma onların məxfiliyi qoruyur. Çünki ailələr narahatdır bu məsələdə. Anonimliyi qorumaq əsas prinsiplərimizdən biridir. Biz kiminsə üzünü göstəriksə, bu onun icazəsi iləndir. Öz istəyir. Bəli. Vaxt var idi ki, mən çıxıb televiziyada anonimliyi pozanda, öz anonimliyimi pozanda deyəndə ki, mən arxadan olmamışam, cəmiyyət mənim qımıyırdı. Ki, yəni, Kənan çıxdı anonimliyi pozdu, amma bugünkü gün hamı onu eləyir. Mən öz üzərimdə qurdum bunu. Bu mənim şəxsi fikrimdir. Bunu mən elədim, mən istədim deyəni elədim. Bəli, sizin özünüzün hüququnuz aydındır. Bir də sizdə yalnız, belə deyək də, oğlanlardır, yəni kişilərdir. Qadınlar var bu sahədə narkomaniya ilə məşğul olanlar, qadınlar onları qəbul eləmişsiniz. Qadınlar var, niyə qəbul eləmirəm? Mən belə deyim də, yəni, qadınla məşğul olmaq üçün qadın komanda lazımdır. Məsəl üçün, bugünkü gün bizim ona şəraitimiz də var. Hal-hazırda ikinci korpusumuz boşdur. Mən buranı qadın üçün mərkəz eləyə bilərəm. Amma mən qadın komandam yoxdur. Mən əgər qadın komandam yoxdursa, mən korpusu yalandan açıb pul qazanacaqsa, mən onu istəmirəm. Aydın. Amma eləyənlər var bildiyim qədər. Əlbəttə, yoxdur ki. Uğurlar arzu edirəm sizə. İnşallah biz sizin rehabilitasiya mərkəzindən bağlı digər videolarda təqdim eləyəcəyik və insanların eşitmək istədiyi, həqiqətən də bu həyata
düşüb və burdan xilas olan insanların cəmiyyətə doğru düzgün nümunə olan fikirlərini təqdim eləyəcək. Çünki var bizi izləyən insanlar sırasında da bu cür insanlar, adamlar ki, istəyirlər ki, bir o etimadı, inamı qazanıb gəlsinlər. Biz onu tətbiq eləyəcəyik inşallah. İnşallah. Oldu. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Mən sağ olun. Minnətdaram.